Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala Muhammedin ve alihi tahirin. Ve la'nu daim ala a'daihim ecma'in. İbn Teymiyəni müdafiə edən cahil və zəlalət əhli olan Vəhabi bir neçə bəhs güya bizə cavab vermək istədi. Verdiyi cavablara hər cavaba 2 qat, 3 qat cavab verdik və o birisi Vəhabi kimi, o debat fərarisi olan Vəhabi kimi bu da fərar edib qaçdı. Yəni gəlirlər, söz atırlar, özlərini güya savadlı, ağıllı hesab edirlər, məzhəblərini güya haqq hesab edirlər. Güclü dəlillər öz kitablarından səhih mənbələri qoyur qabaqlarına, fərar edib qaçırlar, izləri, tozları da qalmır. Deməli bu İbn Teymiyəni müdafiə edən Vəhabi bizə güya öz aləmində verdiyi cavabların birində mən ki demişdim ki, biz Əhl-i Beytdən əleyhissalam və Qurandan ayrı qalan, uzaq düşən sahabiləri sevmirik. Gülüb öz aləmində rişxənd etmişdi və demişdi ki, sən bunu hardan deyirsən? Qasım Səfərov adlı cahil rafizi bəzi videolar hazırlayıb bilirsiniz və sonuncu videoları hansı ki videosundan biri belə deyək. Görün nə deyir? Deyir ki, biz şiyələr dünyanın neçə müxtəlif ölkələrində şiə məzhəbli insanlar var. Onlar demişəm ki, sahabələrin heç də hamısını sevmirlər. Baxırlar ki, Peyğəmbərdən sonra sahabə Quran və Əhl-i Beytin yanında qalıbsa, onu sevirlər. Əhl-i Beytə düşmən olanları sevmirlər. Allahu Akbar. Kitabın sonu. Deməli adam danışır və bunun özü zəlalətdir. Bunu sən hardan götürmüsən? Birincisi, Əhl-i Beytə düşmən olanlar kimlər idi? Nasibilər idi. Amma Əhl-i Beyt və sahabələr bir-birlərini sevirdilər. Mən bunu əqildən deyirəm. Mən bunu Qurandan deyirəm. Mən bunu Səhih Buxaridən deyirəm. Mən bunu sahabənin fəhmindən deyirəm. Hansı ki, siz özünüzə sələfi deyirsiniz. Sələflərimiz olan sahabilərin fəhminə müraciət eləyib, mən bunu deyirəm. Bax, Səhih Buxari kitabından bir rivayət qabağıma qoyuram. Qaçma, fərar eləmə, boş-boş uzun-uzadı başqa mövzulara getmə, buyur, cavabla. Həmçində debat fərarisi suallardan qaçan o malqara alverçisinə də bu dərs ünvanlanır. O da gəlir, söz atır, cavablar veririk, suallar qoyuruq qabağına, öz mənbələrindən. Gedir, gözə görünmür, bir kuruq vurub təzdən qayıdır, gəlir ki, mən yenə debata çağırıram, yenə cavab verir, yenə çıxır, gedir, suallara da cavab vermir, öz aləmində nə etdiyini heç özü də deyəsən bilmir. Sahihul Buxari kitabına müraciət edirik. Davr ibn Kəsir tərəfindən çap olunan nüsxə, səhifə 1757, rivayətin rəqəmi 7100. Baxın, görün, sizin sələfiniz olan Əmmar, rahiməhullah, sahabidir. Görün, onun fəhmində Ayşə necə bir insandır və Ayşəyə qoşulan Təlhə, Zübeyr sahabələr ki, siz onları cənnətlə müjdələmisiniz. Görün, onlar nə hökmdədirlər. Deyir ki, Ammar Yasir, rahiməhullah, İmam Həsənlə birlikdə əleyhissalam, İmam Əli əleyhissalam tərəfindən göndərildilər Kufəyə. Minbərə çıxıb danışdılar, görün, Ammar nə deyir? Deyir, sahabi deyir ki, Səmi'tu Ammaran yəqulu, eşitdim Ammar deyir, İnnə Aişətə qad sarət iləl Basra, Ayşə Bəsriyə gedib, Vallahi innəhə lə zəvcətu nəbiyyukum, o Allahın, o sizin Peyğəmbərinizin zövcəsidir, fid-dünya vəl-əxirə, dünya və axirətdə. Vələkinnəlləhə təbərəkə və təalə btələkum liya'ləmə iyyəhu tuti'unə əm hiyə. Deyir, və lakin Allah təbarəkə və təala sizi imtihan edir, bilsin ki, siz ona itaət edəcəksiniz, yəni Allaha itaət edəcəksiniz, yoxsa Ayşəyə. İndi sual, ağıllı adam düşünə bilərmi ki, 2 nəfər dalaşır, hər ikisi Allaha itaətdədir. Allaha itaətdədirsə niyə dalaşırlar? Deməli, biri Allaha itaətdədir. Kimdir o? İmam Əli əleyhissalam. Ona tabi olanlar da Allaha itaətdədirlər, Əmmar və onun kimilər. Amma digər tərəfdə Ayşə Allaha itaətdə deyil. Allaha məsiyətdədir. Sual, bir nəfər Allaha itaətdə deyil. O ayələr gətirirsə, sahabələrin Allah razı daimi, cahilliyindən deyirdin ki, o ayələr daimi Allah onlardan razıdır. Xeyr, daimi razı deyil. Bir insan, Ayşə ki, sahabidir, Təlhə Zübeyr ki, Siffeyndə, daha doğrusu Cəməldə Ayşəyə itaət edirdilər, sahabidilər. Onlardan Allah razı olarmı? Bir halda ki, onlar Allaha itaət etmirlər, Əmmarın şəhadətinə əsasən. Həmin Buxariyə müraciət edirik. Sahih Buxari, Davr ibn Kəsir tərəfindən çap olunan nüsxə, 729-cu səhifə. Rivayətin rəqəmi 2957. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən əta'əni fəqad əta'allah. Kim mənə itaat eləsə, Allaha itaat eləyib.
Və mən asani fəqad asallah. Kim mənə isyan eləsə, məsiyət eləsə Allaha məsiyət eləyib. Və mən yuti'il əmirə fəqad ata'ani. Hər kim əmirə itaat eləsə, mənə itaat eləyib. Deməli, bu rivayətin hökmünə əsasən İmam Əli əleyhissalam ki, əmir idi, Ayşə ona itaat etməli idi. Və mən ya'sil əmirə fəqad asani. Peyğəmbər deyir, hər kim əmirə isyan eləsə, Ayşə kimi, Təlhə, Zübeyir kimi mənə isyan eləyib. Hədisin əvvəlində nə dedi? Dedi, və mən asani fəqad asallah. Mənə isyan eləyən də Allaha isyan eləyib. Yaxşı, Allaha isyan eləyən hökmü nədir? Quran-ı Kərimə müraciət edirik. Cin surəsi 23-cü ayə. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Və mən ya'sillaha və rasulahu fə innə ləhu nərə cəhənnəmə xalidinə fiyhə əbədə. Əlixan Musayevin Vəhabi tərcüməsinin tərcüməsinə müraciət edirəm. Kim Allaha və onun elçisinə asi olarsa, onun üçün içərisində əbədi qalacaqları cəhənnəm odu hazırlanmışdır. Deməli, Ayşə, Təlhə, Zübeyir sizin sahabələriniz deyirsiniz, Allah onlardan daim razıdır. Gəliblər Quran qutarandan sonra, xətm olandan sonra Siffin, daha doğrusu Cəməl döyüşündə Əmirə qarşı çıxıblar. Həmçinin Muaviyyə, Əmras bu sahabələr də Əliyə qarşı çıxıblar əleyhissalam. İmam əleyhissalam da əmir olub. Hər kim əmirə qarşı çıxsa Peyğəmbərdir, mənə qarşı çıxıb, isyan edib. Mənə qarşı çıxan Allaha qarşı çıxıb. Cin surəsinin ayəsi deyir ki, Allaha qarşı çıxanın da yeri daim nədir? Cəhənnəmdir. Sən cahil çıxıb deyirsən ki, bunu hardan deyirsən? Sən cahilsən axı ona görə. Sən zəlalət əhlisən ona görə belə şeylərdən xəbərin yoxdur. Ya da xəbərin var, sadəcə saxtakarlıq edib məsələləri gizlədirsiniz. Velhamdülillahi Rabbil aləmin və sallallahu alə Muhammedin və alihi tahirin.